Hekimim axı. Hekimim, hekimim, matat, kesin. Görürüm var dövlətin başından aşıb. Hekimler var ki, bir tane diş çekir, 10 manat alır koyur bir yana. He, köfür köfür istə koyur. Xəl-xəlçə yesi, qaş-daş yesi, öydəki ərdər verir. Amma sən, tanış bir işin qonumu qonşunun dişini qurdalamaqdan başqa, əlindən heç nə gəlmir. Özündəki, uqquluğu. Mənə bax, yaxşı yadıma düşdüm. Ağız, unudur qonşu edimisən ki, həkimin gerək əlləri tərtəmiz olsun, hə? Mən başqa mənada demişəm o sözü. Hə? Deməli, mən anlamıram. Deməli, mən qanmıram. Mənim başım boşdur. Bəs onda niyə deyəmirsən? Getirim onu, çək! Axı, mən sizə neynəmişəm? Ağız dayımından artıq neynəcəsən? Ağzımı açmağa imkan vermişsən. Birini deyirəm, beşini deyirəm, beşini deyirəm, on beşini yatırsın. Nə istəyirsən məndən, hə? Yox, bəs mən!